çöl quşlarıyla düzgün rəftar eləməyiblər. Bəs yaxşı, bəs dronu kim icazə verib uçurtmağa? Polis araşdırıb mı bu ölkəyə necə daxil olub? Hansı qurumdan icazə alınıb? Yəni onlar həmin əraziyə necə daxil olublar? Onlar başqa yerləri çəkiblərmi? Ya bunlar heç bir, yəni heç bu bütün bu suallar cavabsız qalıb. Mən də bundan sonra qərara gəldim ki, bundan sonra mən çəkilişləri necə aparmalıyam? Ərəb şeyxləri kimi geyim tapacam, geyinib və gedəcəm, çıxacam məmur oğluna. Yaxınlaşandan sonra, polis yaxınlaşandan sonra deyəcəm ki, mən də bir Ərəbəm. Yəni artıq başqa yolum qalmayıb. Başqa yolum qalmayıb. Və yenə deyirəm ki, İstənilən də bu ərəbi yox araşdırmaları ha. Siz müəyyən adamın malikanəsinə gedişi olan olmalısınız. Və yenə də buradan efir vasitəsilə bildirmək istəyirəm ki, dronu, kameranı hər hansı bir jurnalistin əlindən alıb, yəni bu o demək deyil ki, Mehman Hüseynov bundan sonra araşdırmaları dayandıracaq. Yəni yenə də bildirirəm ki, hər hansı bir araşdırmanı aparmaq üçün, korrupsiya əməlini ifşa etmək üçün drona və ya kameraya ehtiyac yoxdur. Bunun üçün istək lazımdır. Və bu istək hələ də məndə var. Və dronu əlindən almaqla da deyərlər, heç nə nail olmayacaqlar. Çünki bir dronumu əlimdən alıb, mənim dostlarım, Azərbaycan xalqı bir həftə ərzində 10 dənə dron hədiyyə eləyib. Və mən də gördüm ki, elə kaş çoxdan bu dronu əlimdən alardı ki, daha çox dron qazanım. Yəni nəyisə qarşısını almaq üçün bunlar yəni bilməlidirlər ki, bundan qarşısını almaq olmur. Artıq o zaman deyil, bir fəalın qarşısını almaq üçün və ya həbsə atandan sonra və ya jurnalisti susdurandan sonra 100 dənə mehman çıxacaq, 1000 dənə mehman çıxacaq. Bir dronu əlimizdən alanda bilməlidirlər ki, o dronların sayı daha da çox olacaq və məndə əvvəl bir dron var idisə, indi məndə 10 dronum var və bundan sonra da mən daha ehtiyatlı olacağım, daha da nə deyim, də professionalcasına olacağım və bütün addımlarımı ölçüb biçəcəm. Yəni bu artıq mənə dərs oldu. Lakin bu Ərəb məsələsindən sonra mən hələ də gözləyirəm ki, o digər qurumlar, yəni təhlükəsizlik xidmətləri onların cavabı nə olacaq? Çünki bir həftə ərzində Mehman Hüseynov, Azərbaycan vətəndaşı necəsi oldu, Daxili İşlər Nazirliyi tez araşdırıb məlumat əldə toplayıb ki, Mehman qeyri-qanuni dron istifadə eləyir. Amma burada Ərəblər gedib Qəbələdə, İsmayıllıda bizim rayonlarımızda dronu qaldırır. Bunu heç kim görmür və heç kim araşdırmır. Yəni bu sualların cavabını hələ də mən gözləyirəm.